Salam Cümə söhbətinin hörmətli tamaşaçıları. Daha bir Ramazan ayını arxada qoyduq. Yəqin ki, mənimlə razılaşarsınız. Bugün qəlbimizdə böyük bir sevinclə kiçik bir xiffət də var. Bu kiçik sıxıntı ona görədir ki, həm cismimizə, həm də ruhumuza böyük faydaları olan Ramazan ayını arxada qoymuşuq. Biz 11 ayın sultanını bir də düz 11 aydan sonra qarşılayacaq. Amma sevinirik, çünki bugün fitr bayramı Ramazan bayramıdır. Bir ay ərzində Allahın buyurduğu şəkildə oruç tutanlar bugün Allahın huzurunda alnı açıq şəkildə durublar. Bugün hamımızın bayramıdır, hörmətli tamaşaçılar. Bir ay oruç tutanların və həm də oruç tutmağa imkanı olmayan, lakin bu ayın hörmətini, ehtiramını gözləyən bütün müsəlmanların. Yəqin ki, bugünkü söhbətimizin nə barədə olacağını bildiniz. Bugün Ramazan bayramı haqqında söhbət edəcəyik. Bugünkü qonağımız isə Bakı İslam Universitetinin dekanı Fuad Nurullayevdir. Mən sizi salamlayıram, Fuad müəllim. Gelişinizə xoş gəlmişsiniz və bayramınız mübarək olsun. Mən də sizə salamlayıram, Natıq müəllim. Mən də bütün xalqımıza, bütün dünya müsəlmanlarına bu bayramın mübarək olmasını Allahdan diləyirəm. Allah hamıya can sağlığı versin. Neçə belə illərdə, bayram günlərində görüşək inşallah. Amin. Fuad müəllim, mən istərdim əvvəlcə tamaşaçılarımıza İslamda bayram anlayışı haqqında, bayramın yeri haqqında məlumat verək. Yəni, bayram nədir? Mən bayram sözü dedikdə gözəl olardı ki, Həzrəti Əli Əleyhissalamın çox dəyərli bir hədisini yaddaş eləyərdim. Həzrəti Əli Əleyhissalamdan sual elədilər, ya Əli, mömin üçün, şəxsiyyət və insan üçün bayram deyəndə nəyi başa düşə bilərik? Həzrət buyurdu, bir insan əgər o gün ki, günah etmir, həmin gün onun üçün bayram gündür. Yəni, günahdan uzaq olan, xətalardan çəkinən, fəsad niyyətlərdən uzaqlaşan bir gündür. Bayram ifadəsi toplum halında insanların başa düşdüyü bir təntənənin qeyd olunmasıdır. Bəzi insanlar var, bayram deyəndə yalnız hardasa yeməyi, içməyi və yaxud çalıb oynamağı bu cür başa düşürlər və belə də qəbul edirlər. Amma bayram ifadəsi həqiqətən də müsəlman əqidəmizdə, dini baxımdan yanaşmada insanların toplum halında bir yerə gəlməsi, yoxsulların axtarılması, fəqirlərin, miskinlərin tapılması və sili rəhmə baş çəkmək. Sili rəhm, yəni qohum əqrabanla münasibətlərin normal şəkildə qurulması, ata-ananın, xüsusən valideynlərin yoxlanılması, axtarılması və imkan müqabilində bu bayramda elə bir xörəklərin, yeməklərin, şirniyyatın bişirilməsi və nəinki ailənin ondan istifadəsi və hətta qonşulardan, yoxsullardan, imkansızlardan süfrəyə dəvət olunsun və yaxud heç olmazsa həmin süfrədə olanlardan kənarda utanan, xəcalət çəkən, gələ bilməyənlərə paylanılsın. Yəni, tariximizdə var, hətta müəyyən bayramlarda, istər Ramazan bayramında, qurbanlıq bayramında və müxtəlif mövludlarda Peyğəmbərimizdən, imamlarımızdan bayramın necə keçirilməsi özünə xas səviyyədə qoyulmuş adətdir. Məsələn, Həzrət Əli Əleyhissalamın xilafəti zamanında Həzrət müxtəlif bayramlarda böyük bir süfrə açdırardı. Ehsanat süfrəsi. Ehsan sözünə bəziləri yalnız elə anlayırlar, başa düşürlər ki, fəqət yalnız yas mərasimlərində verilən süfrədir. Əsla yox. Ehsan sözünün lüğəvi mənası Azərbaycan dilimizə yaxşılıq etmək deməkdir. Gözəllikləri ortaya qoymaq və qarşıya çıxartmaqdır. Həzrət belə bir bayramda xilafətdə xəlifə olduğu zaman böyük bir küçələrdə süfrə saldırardı. Təsəvvür eləyin, Həzrət Əli həmin süfrədə oturmazdı və övladlarını, Həsən və Hüseyni, Həsənəyinləri və özünə münasib olan bir çox, yəni məhsul olan insanları, diqqətli olan insanları bura bu süfrəyə diqqət yetirmək üçün və o süfrənin ətrafına yığılan yoxsulları, fəqirləri, müəyyən eldə, obada, məhəllədə olan insanların cəlb olunmasını təşkil edərdi. Və özü buna sevinərdi hətta, şad olardı və
Belki de ben deyirdim, belə bir bayramlarda, ister Ramazan bayramında, ister Qurban bayramında görürsünüz. Mesela bir yetimi sevindirmekten büyük bayram yoktu. Bir kimsəsiz övladı olmayan bir valideyni, bir necə övladı ya rəhmətə gedib, ya hiç övladı olmayan insanlar var. Onların kapısını döymək ve ona bayramlıq bir pay aparmaq. Ve ola bilər qonum qonşu deyilen insanlar var, belə bayramlarda... Mesela maddi imkanı yoktu ama elə mühtac olan insanların kapısını döyür, hiç olmazsa ondan temas kurur. Həm söhbət olur, onun qəlbini ovundurur. Ve bunun özü böyük bir bayramdır. İnsan qəlbini almaq, insan qəlbini sevindirmək ve o imkansızlar, kimsəsizlər görürler ki, biz tənha döylük. Yani bizi axtaranlar var. İslam bizi vəhdətə dəvət edir. İslam bizi əmniyyətə, sülhə dəvət edir. İnsan, İslamda insanlığa olan dəyərlər böyükdür. Elementar bir yanaşmanı deyim. Hər səhər müstəhəbdir İslam dinimizdə, şəriətimizdə qəbul olunur ki, insan insanla rastlaşdı, fərq eləməz, müsəlman, qeyri-müsəlman rastlaşırsa salam versin. Salamın özü gözəl bir ünsiyyət vasitəsidir və insan qəlbini sevindirməkdir və orada mərhəməti yaratmaqdır. Bayramlıq gözəl bir ənənədir. Bayram adətənlərindən danışarkən bir məsələni də qeyd etmək yerinə düşər. Bizim xalqın da gözəl bir adəti var ki, bayram günündə küsürlər barışarlar. Bəli. Uzun müddət rabitəni itirmiş şəxslər, bir-birinə əlaqə saxlamayan şəxslər, bir-birindən incikliyi olan şəxslər ağsaqqalların məsləhəti ilə bir araya gələrlər və bütün incikliyi kənara qoyub barışarlar. Gözəl bir sualdır. Həqiqətən də biz nəinki oruzluq bayramında, bizdə ənənəvidir, istənilən bayramlarda biz bu barışığı ortaya qoyuruq. Yəni, insanları bu barışığa dəvət edirik və onun üçün, bax görürsünüz, bayramlıqda hətta belə bir ifadə işlənilir, qara bayram. Məsələn, müəyyən ailələrdə rəhmətə gedənlər olur, Allah axirətlərini versin hər bir dünyasını dəyişmiş insanların. Amin. Bu bayramda da olan ruhuna dualar diləyirik inşallah. Və həmin insanlar da, həmin ailə də, rəhmətə gedəni olan ailə də bayramlığa qatılsın. Necə qatılsın? Və belə bir ifadə var. Filan kəs gil, qara bayram edirlər. Qohum əqraba həmin ailəyə axışırlar və o ailəni də bayramlığa qatırlar artıq. Onlar da kədərdən, qəmdən uzaqlaşdılar. Hətta il müddətində bunu edirlər. Biz küsənlərin barışmasını oruzluqda, qurban bayramında, hətta xüsusən də milli bayramımız olan Novruzda bunu xüsusən diqqətdə saxlayırıq. Və görürsünüz, məsələn, Ramazan bayramının və öbürü bayramların gözəl bir fəziləti var. Bax, Ramazanda davadalaş etmək həramdır. Davadalaşdan küskünlüyə əmələ gəlir. Küsüşmək artıq olmaz. Bir insan namaz qıla, oruç tuta, özünü müsəlman kimi bir gün qələmə verə və tanıtdıra, əgər bir başqasından 3 gün müddətində küsülü qalsa, onun ibadəti qəbul olunmaz. Görürsünüz, nə gözəllikdir. Onun üçün də hər bir addımda, hər bir məqamda İslam dinimiz bizi küsüşməkdən, küskünlükdən uzaqlaşdırır və mehribancılığa, səmimiyyətə dəvət edir. Bayramlığın gözəlliklərindən biri odur ki, qohum əqraba içərisində, ailədə, yaxınlar arasında küsənlər də bəli, bu bayramda barışarlar. Bayramların əslində çox böyük həm mənəvi, həm də böyük psixoloji əhəmiyyəti var.
Fadim Əlim, mən söhbəti fitr bayramına gətirmək istərdim. Yəni, bugün məlum olduğu kimi xalqımız fitr bayramını qeyd edir. Bu bayramın özəlliyi nədən ibarətdir? Bu bayramın özəlliyi, Natiq müəllim, çox dəyərlidir. Məsələn, mən deyərdim, qurban bayramında biz qurbanlıq edirik, imkansız ailələrə qurban payını paylayırıq. Təbii ki, heyvanlar kəsilir. Qurban sözü Allaha yaxınlıq mənasındadır. Ümumiyyətlə, istənilən ibadətdə qurbətən iləllah ifadəsi var. Yəni, mən bu ibadəti edirəm Allaha yaxın olmaq üçün. Nə də yaxın olmaq? Biz hər bir məqamda əgər əməllərimiz gözəldirsə, biz Allaha yaxınıq. Mənəvi cəhətdən yaxınıq. Mənəvi cəhətdən, bəli. Bu, əxlaqi mənəviyyət dünyamızla biz onu o cürə dərk edirik ki, biz bu vəhdəti yaradırıq. Amma mən dilimdə ha Allah deyim, Peyğəmbər deyim, amma qəlbimdə onu qəbul etmirəmsə, əməllərimdə o vəhdətə addım atmıramsa, bu üçlüyü yarada bilmirəmsə, yəni dilim, qəlbim və əməlim. Onda mən Allaha yaxın olmuram, nə qədər dillə desəm. Və görürsünüz, həqiqətən də bu bayramlıqların, bayram yəni keçirilmələrində Qurban bayramında da özünün xas ənənəsi və Novruz bayramımızda özünün xas ənənəsi, evlərin təmizlənməsi, paşlaşması, səliqə-səhman, övladlara yeni paltarların alınması bu milli adət və ənənələrimizdir. Amma fitr bayramının özünə xas özəl dəyərləri var. Nədən ibarətdir? Bax, fitr zəkatı deyilir. Fitr zəkatı hətta bu bayrama bədənin, ki, fitrini, zəkatını verən bayram kimi də başa düşülür. Yəni, ailədə neçə fərd varsa, neçə nəfər varsa, 5 nəfərimiz varsa ailədə, 5 nəfərin fitr zəkatı çıxardılmalıdır. Bayram axşamı çıxarılmalıdır. Məsələn, sabah ki, bayram olur, həmin axşam, gün batana qədər, zöhürdən sonra əsrə yaxınlıq vaxtında, təsəvvür, yəni gün batana yaxın, hər bir ailə başçısının boynunda neçə insan varsa, öhdəsində, körpələri var, yeni yetmələri var, onların say miqdarında minimal, burada məbləq var, 3 kilo buğdanın pulu hesablanmalı, ya özü çıxarılmalı, yəni kənar olunmalıdır ailə büdcəsindən. Burada bir mənaya da diqqət yetirsinlər xalqımız, yəni ola bilər bu il artıq zəkatlarını çıxardıblar, fitr zəkatlarını, amma yeni il üçün, qarşıdakı il üçün bunu diqqətdə saxlasınlar. Bəzən görürsün, imkanı yüksək olan insanlar da çalışırlar minimal həddi çıxarsın, belə etməsinlər. Yəni bir adamın malı, mülkü çoxdur, o çox qoysun ortaya. Yəni, az imkanından olan bunu eləsin. Məsələn, 3 kilo buğdanın pulunu. Məsələn, ola bilər, mənim imkanım normaldır. Bu 3 kilo düyünün pulunu hesablasın. 3 kilo kişmişin pulunu hesablasın. Və yaxud bir az da artığını edə bilər. Variant mümkündürmü ki, bir neçə ailə, bir-birinə yaxın olan bir neçə ailə birləşib, fitrə zəkatlarını bir araya qoyub toplayıb, həmin bir pulu, bir küllü miqdarda pul həcmində uşaq evinə, qocalar evinə, yaxud ehtiyacı olan hər hansı bir müəssisəyə fitrə zəkatı olaraq verə bilərlərmi? Verə bilərlər. Fitrə zəkatını bir neçə ailə yığılıb, məsələn, konkret möhtac olan, miskin olan ailə var. Məsələn, ailə var, uşağını müalicə eləmək istəyir. Onun müalicəsinə pul tapa bilmir. Məsələn, bir neçə ailə yığılır, həmin müəyyən qədər dəyərli bir məbləb yığılır fitrə günündə və həmin ailəyə yardım edirlər. Bilirsiniz, həm də fitrə zəkatı veriləndə müəyyən fəqir və yoxsullara o cür verilməməlidir ki, biz sanki onlara yardım etdik, əl uzatdıq, kömək etdik, xeyir. Bizim boynumuzda haqdır, vəzifədir və əmirdir Allah tərəfindən. Biz bunu həmin insanlara verməliyik, onları Allah bizim qarşımıza imtihan çıxarıb. Biz utana-utana, çəkinə-çəkinə aparıb bu məbləği onlara verməliyik. Hətta bəyənilir ki, bir neçə ailə o məbləği gətirsə bir yoxsula fəqirə verəndə, hamı bir-bir gəlib onların qapısını döyməsin. Onların da qonum-qonşusunda müəyyən insanlar var, onların da xırda balalar var. Sabah böyüyəndə onları istehza eləməsinlər, məsxərə etməsinlər və onların övladlarını istehza edib, lağ edib deməsinlər, ey fitrə pulundan böyüyənlər. Yəni, onu elə məxfi,
örtülü şekilde getirip versinler ki, bu sizlere bir yardım olarak bugün bizim boynunuzda haklı çatırdı. Atalar misalında dediği için bir elin verdiğini o bir el bilmesin. Birinizi diyelim. Burada benim yadıma Fitr bayramı gecesinde, akşamında Hazreti Ali'nin oxuduğu bir xutbə yadıma düşür. Mən həmin xutbədən bir neçə cümlələri tamaşaçılarla bölüşmək istərdim. Həzrət Əli Fitr bayramı münasibəti ilə oxuduğu xutbədə belə buyururdu. Ey cəmaat, bugün yaxşı əməl sahiblərinə savab verilər, pis əməl sahibləri ziyana uğrayarlar. Bugün qiyamətə çox bənziyir. Evinizdən çıxıb məscidə toplaşmağınız, qiyamətdə qəbirdən çıxıb Rəbbinizin huzurunda toplaşmağınıza oxşayır. Məsciddə namaza durarkən, qiyamətdə Rəbbinizin huzurunda duracağınızı təsəvvür edin. Məsciddən evinizə dönmənizi isə qiyamətin sonunda behişdə və ya cəhənnəmə getmənizi xatırlatsın sizə. Fuad müəllim, mən bu bayram günündə sizin dualarınızı eşitmək istərdim. Yəni, deyirlər ki, Allah Teala alimin duasını daha tez qəbul eləyər, daha tez müstəcəb olar alimin duası. Siz də alimsiz, müəllimsiz. Ona görə də mən sizdən xahiş eləyərdim ki, bayram günündə xalqımız üçün, millətimiz üçün, hər birimiz üçün dualarınızı çatırsınız. Minnətdaram, Nazim müəllim. Mən bu gündə nə istərdim? Ən böyük istəyim, yəni əllərimi Allah dərgahına qaldıraq istəyim ondan ibarətdir ki, Allahımız bizim xalqımıza böyük saadet bəxş eləsin. Amin. Və ən böyük ağrılı dərdimiz torpaqlarımızın işğaldan xilasıdır ki, amin. Mən bu gündə dua edirəm ki, Allah Teala bizə bu bayramın keçirilməsini nəsib etsin ki, işğal olmuş torpaqlarımız azad olsun, biz Ramazan bayramını, Qurban bayramını, bu əzəmətli bayramları o torpaqlarda azad olan zaman keçirək inşallah. Allah Teala qəlbimizdən, həyatımızdan şeytanı, vəsvəsəni, pis niyyətləri uzaq eləsin. Amin. Və bizi haqqın yoluna, əmniyyət yoluna, paçlıq yoluna hidayət eləsin və yönətsin və biz yəni həm daxili aləmində, yəni saflaşanlardan, həm dünyasında paç-paç əməl və əqidəyə sahib olmuşlardan olaq inşallah. Amin. Allah Teala övladlarımızı haqqın yoluna hidayət eləsin. Yəni duam ondan ibarətdir ki, hər bir validin ki, bu gün övlad böyüdür, oğul, qız böyüdür, yəni ailəsində, onlar halal olsunlar, düzgün əqidə sahibləri olsunlar, amin. Vətəninə, xalqına xeyir və fayda verənlərdən olsunlar. Və təbii ki, bu ayın ən böyük dəyəri də dualar dəyəridir ki, xəstələr var evlərimizdə, xəstəxanalarımızda. Biz bu günün əzəmətindən istəyirik Allah xəstə olanlarımıza şifa versin, amin. Yəni sağlamlıq versin. Və bizi dünyaya insan kimi gətirib, yaradan bizi insan xəlq eləyib, biz bu dünyadan da insan kimi köçənlərdən olaq inşallah. Amin. Allah tanıyanlardan, ibadət və itaat edənlərdən olaq. Amin, amin. Ya Rəbbəl aləmin. Hacı, təşəkkür edirəm sizin duanıza görə və Allahdan istəyirəm ki, bu duanı müstəcab eləsin və amin, bu duadan inşallah. Bütün müsəlmanlara, Azərbaycan xalqının hər bir fərdinə və o cümlədən bizə də bir pay düşsün. Amin inşallah. Hörmətli tamaşaçılar, bu gözəl duadan sonra zənn edirəm ki, bizə də yalnız amin demək qalır. Verilişimizdə Həzrət Əlinin dilindən gözəl bir hədis səsləndi. Allaha asi olmadığımız hər gün bizə bayramdır. Elə isə istəyək ki, hər günümüz bayram olsun. Allah'a emanet. Allahu gafur, Allahu rahim, Allahu yuhibbul muhsinin, huwa khaliquna, huwa raziquna, wa huwa ala kulli
şeyin kadir. Allah is gafur, Allah is rahim, Allah is the one who loves the muhsinin. He is our creator, he is our sustainer, and he is the one who has power over all.